Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Əməkdar artist Cazmin Cavan Zeynalliyə ağır itki üz verib. Axşam az xəbər verir ki, onun həyat yoldaşı Rüyə Zeynallı vəfat edib. Qeyd edək ki, 2022-ci ilin sonlarında Rüyə Zeynallının vəziyyəti pisləşmiş, xəstəxanalıq olmuşdu. Allah rəhmət eləsin.